Bir yanın Şahdağın, bir yanın Xəzər, meyvəli bağların ormana bənzər. Nə qədər gözəlsən, gözəl Ayquba. Nə qədər gözəlsən, gözəl Ayquba. Məşhur mahnıda deyilən sözlər həqiqətən hər havası ilə, hər fəsildə gözəldir Quba. Bugün də bizi təəccübləndirməyi bacardı. Bu yaz havası payızı xatırladır Qubada. Qubada təəssüf ki, Qubanın öz təmsilçisi deyil, amma İmişli oynayır. İmişli bugün 29-cu turun açılış oyununda Sumqayıtı qəbul edəcək. Hal-hazırda turnir cədvəlinə baxanda İmişli və Sumqayıt Premyer Liqada qalma məsələsinə deyilbə. Sumqayıt daha üst pillələr üçün oynayır. İmişli ardıcıl 2 qələbə sayəsində yerini əməlli başlı möhkəmlədib və hətta liqada qalmaq məsələsi bir tərəfə, play-off sonundan ikinci pillədən də bir qədər uzaqlaşıb və rahat nəfəs ala bilər. Startı səsləndi və topa ilk toxunuş İmişli futbolçularından gəlir. Onu da söyləyək. Juninho birbaşa qapıyamı yerdən oynayır. Qaydan topa zərbə, müdafiəçilər kəsdilər. Zərbənin qarşısında, daha doğrusu müdafiəyə köməyə gələn Rüstəm Əhmədzadə. Edvin Banguera baxdı cərimə meydançasına. Ötürmə də gəlir burada uzaq güncə, amma Xəyal Fərzullayev çıxışda səhvsiz oynayır. Bu oyunda ən müsbət məqamlardan biri İlkin Məsiyevin. Bu arada hesab açıla bilər dediyim anda Ramalingom hesabı açır. Hakim mərkəzi göstərir. Aleksandr Ramalingom Sumqayıtın qolunun müəllifi olur. Emil Mustafayevin zərbəsi qaydan top və Ramalingom demək olar ki, topu boş qapıdan keçirir. Nəhayət bu maçda qol vuruldu. 34-cü dəqiqənin tamamında Aleksandr Ramalingom hesabı açır. Aleksey Yankoviçin ötürməsi cərimə meydançasına. Burada müdafiəçilər səhvə yol verir. Emil Mustafayev zərbə vurmaq istəyirdi. Top müdafiəçidən qayıdır. Oyundan kənar vəziyyət də yoxdur bizim rakursdan, görünən rakursdan. Və qolun müəllifi Aleksandr Ramalingom olur. Və maraqlı bir statistik məqam İmişliyevdə qələbə qazana bilməyib bu stadionda. 6 xalı 6 SC ilə əldə edib, 6 qələbəni isə mövsüm ərzində səfərdə qazanıb. İşarə gəldi. Juninho ötürmə cərimə meydançasına. Burada müdafiəçilər qarşı qaydan topa zərbə və təkrar zərbə hesab bərabərləşir, amma oyundan kənar vəziyyət. İlk zərbəni Xəyal Fərzullayev dəf etməyi bacarmışdı. Qol qeydə alınmır, oyundan kənar vəziyyət var dedi İlkin Məsiyev. Təbii köməkçi Pərvin Talıbovun işarəsindən sonra. İdris yerdən Yao Mozes qapını görür, özü yoxladı uzaqdan. Xəyal Fərzullayev yerində idi. Və bəli, hakim birinci hissəni bitirir. 45 üstə gəl 4-cü dəqiqənin tamamında İlkin Məsiyev komandaları faizliyə yollayır. Və ikincisiyə Sumqayıt başlayır. Rüstəm Əhmədzadə, Ramalingom. Qısa pas, Səbu Abdulazadə yerdən oynayır. Rüstəm Əhmədzadə zərbəsi və qapıcı əl oynadı. Amma oyundan kənar vəziyyət. Rüstəm Əhmədzadənin zərbəsini Hüseyn Əli Quliyev əl oynamışdı və dəf etməyi bacarmışdı. Ya Mozes əla gördü burada Vieqaşı. Ötürmə qapı istiqamətinə zərbə. Burada Xəyal Fərzullayev topu tutur, oyundan kənar vəziyyətdə qeydə alındı. Topu buraxdı. Ötürmə cərimə meydançasına və Xəyal Fərzullayev yerindədir. Diego Rollo zərbə mövqeyinə çıxmışdı. Cardozo uzaq küncə. Burada Danilo Beskorovaynidan kritik müdaxilə. Təhlükəli ola bilərdi bu müdaxilə gəlməsə. İmişli getdikcə təzyiqi daha da artırır. Ötürmə cərimə meydançasına və burada İmişli futbolçular hesabı bərabərləşdirməyə yaxın idilər. Zərbə istədiyi kimi alınmır. Ninkoviç özü korneri yerinə yetirir. Yaxın küncdə qarşıladılar və qayda pozuntusu var.
Hakim penalti təyin edir. Elçin Məsiyev penalti təyin edir. Topsuz mövqedə baxaq təkrara. Baxın, burada Danilo Beskorovay'nın topsuz mövqedə Viegas tuturdu. Rafael Viegas. İşarə gəldi. Penaltini o yerinə yetirəcək. Ninkovic və Hüseyin Əli Quliyev. Davamında Sumqayıt futbolçuları hücumun davamını gətirə bilmədilər. Hüseyin Əli Quliyev 11 metrlik cərimə zərbəsini dəf edir. Bu oyunda ən maraqlı qoldan sonra ən maraqlı, ən yadda qalan an Hüseyin Əli Quliyev əl oynadı burada. Penaltini dəf etməyi bacardı. Hesab 1-0'dır, hesab dəyişmir. Qarşılayır Rayan Senhacı uzaqlaşdırmaq istədi Mehdi Tahirovla. İmişli hücumu davam edəcək. Mehdi Tahirov özü yoxladı, top qapının üstündən keçir. Çox gənc yaşlarında, Xəzərdən ötürmə yerdən. Ezgel Morgan qapıya zərbə burada. Top Sumqayıt futbolçusuna dəyib, istiqamətini dəyişmişdi, amma sürətini də azaltdı. Xəyal Fərzullayev rahatlıqla bu topu tutur. Çevirdi sol cinaha. Ninkovic. Ninkovic pauza verdi, gözlədi. Ötürmə və 2-0. Romalingom dubl edir. Sumqayıt Qubada ikinci qolu vurur. İmişli Sumqayıt görüşündə Aleksandr Romalingom mövsümdə 8-ci qolunu vurur. Ümumilikdə isə Azərbaycan çempionatlarında 23-cü qoludur bu. Madaqaskarlı forvardın. Müdafiədən çıxa bilmədi İmişli. Və irəlidə pressing sayəsində top ələ keçirib. Boşluğu tapdılar, fikir verin. Burada Ninkovic, Grasmester pauzası. Sol cinahdan hücuma qoşulan, səhv etmirəmsə Kefal Ressende idi. Bəli, üzdükü var, onun ötürməsi. Uzaq küncə çevrilən top və Romalingom sadəcə bir toxunuş lazım idi. O toxunuşu da çox yaxşı bacarır Aleksandr Romalingom. Artıq bu qapıdan zərbədən sonra oyunu bitirəcək. Qapıdan zərbəyə də ehtiyac duymadı Elçin Məsiyev. Maçı final fitini səsləndirir. İmişli Sumqayıt görüşündə qonaq komanda Sumqayıt 2-0 hesablı qələbəyə sevindi. Hər iki qolun müəllifi Aleksandr Romalingom olur. Sağ olun, sağlam olun. Yeni reportajlarda işlənənədək.